Salam dostlar, bu gün sizə elə bir veb saytı deyəcəyəm ki, bu veb saytından istifadə edərək YouTube kanalınızı şifrə vermədən təhlükəsiz şəkildə və proqramsız şəkildə artıra biləcəksiniz. Yəni sizdən heç bir proqram və YouTube kanalınızın şifrəsi tələb olunmur. Siz bu hiləni müxtəlif cihazlardan, telefonunuzdan, planşetinizdən və kompüterinizdən çox rahatlıqla edə bilərsiniz və kanalınızın bağlanma riski yoxdur. Bu göndərilən abunələrin hamısı gerçək Azərbaycanlı abunələrdir. Kanalınıza heç bir zərəri yoxdur. Bu arada bu videomu bəyənən, kanalıma abunə olan və YouTube kanal adını və ya YouTube kanal linkini yorum qisminə yazan hər kəsə 1000 YouTube abunəsi hədiyyə edəcəm. Öz YouTube kanalıma daxil oluram və gördüyünüz kimi 11.500 YouTube abunəm var. Mən də bu veb saytından istifadə edərək günlük özümə hissə-hissə abunələr göndərmişəm. Yəni artıq aylarla, illərlə gözləməyə ehtiyac yoxdur ki, YouTube kanalım böyüsün, videom tutsun. Yəni rahatlıqla bu sistemdən, yəni bu veb saytından siz də istifadə edə bilərsiniz. Buradan istifadəçi adımızı, ət ilə başlayan istifadəçi adımızı kopyalayırıq. Kopyaladıqdan sonra biz Google-a gəlirik. Axtarış yerinə takipçi.com yazıb bu yaşıl loqolu sayta daxil oluruq və burada pulsuz xidmət bölməsi var. Ora klikləyirik. Oradan biz YouTube pulsuz xidmətlər var o və YouTube pulsuz abunə xidmətinə daxil oluruq. Açılan yerə gördüyünüz kimi kanal linkinizi yazın deyir. Biz istifadəçi adımızı, YouTube istifadəçi adımızı yazırıq. Günlük 100 ədəd pulsuz şəkildə göndərmə eləyə bilirsiniz. Azərbaycanlı abunə istəyirsinizsə Azərbaycan, xarici abunə istəyirsinizsə xarici serveri seçib göndər düyməsinə kliklədikdən sonra görürsüz 30 saniyə vaxt orada göstərir. O müddət bitdikdən sonra abunələr sizin hesabınıza 24 saat ərzində yavaş-yavaş yüklənməyə başlayır.